Yəni Allah buyurur ki, bax ey qullarım, mən sizin gizlinizi və aşkarınızı bilirəm. Və mən sizinlə bərabərəm və mən sizi görürəm. Və bu halda bir müsəlman, bir müminin halı necə olmalıdır? Təqvalı olmalıdır. Təqva nə əməlidir? Təqva qəlb əməlidir. Peyğəmbər sallallahu aleyhi və səlləmə sual verirlər ki, insanı cənnətə aparan ən böyük əməl hansıdır? Allah Resulü sallallahu aleyhi və səlləm cavabında buyurur ki, ət-təqva. Təqva da qəlb əməlidir və qəlb də Allah Azza və Cəllənin baxdığı yerdir. Allah Azza və Cəllə bizim qəlbimizə baxır. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, 3 dəfə barmağının sinəsini işarə edir, ət-təqva həhuna, ət-təqva həhuna, ət-təqva həhuna. Və Əli ibn Əbi Talib deyir ki, təqva nədir? Təqva deyir, Allahdan qorxmaq. Allahdan qorxmaq, necə Allahdan qorxmaq? Belə biz deyəndə ki, Allahdan qorxun. Bunlar edə bilirlər ki, biz deyirik, məsələn, vəhşi heyvandan qorxurlar, vəhşi heyvandan, gecənin zülmətindən, zalimin zülmündən. Allahdan belə qorxmursan, Allahdan onu sevərək qorxursan. Onu təzim edərək qorxursan. Onun heybətindən qorxursan, əzəmətindən qorxursan. Bu, məsələn, bizlər Allahdan necə qorxuruq? Onu sevərək qorxuruq. Onu sevirik, onun əmrlərini yerinə getiririk. Qorxuruq. Allahla öz aramızda bir maniyə götürürük. O da nədir? Allahın əmrləri və qadağaları. Əmrlərini yerinə yetirir, qadağalarından çəkinir. Bu da olur təqva. Necə ki, Əli ibn Əbi Talib deyir, təqva Allahdan qorxmaq, Qurana əməl etməkdir. Allahdan qorxmaq, Qurana əməl etmək, aza qane olmaq, yəni Allah sənə nə veribsə, onunla qane ol. Sonra isə deyir, ahirətə hazırlaşmaqdır təqva. Allah Azza və Cəllə Quran-ı Kərimdə təqribən 50-dən çox bizə təqvalı olmağa əmr edir. Peyğəmbər sallallahu aleyhi və səlləm də deyir. Deyir ki, harada olursan ol, təqvalı ol. Harada olursan ol, təqvalı ol. Yəni, harada olursan ol, Allahdan qorx. Harada olursan ol, Qurana əməl et. Harada olursan ol, aza qane ol. Harada olursan ol, ahirətin üçün tədarük gör. Necə ki, Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur ki, فَتَزَوَّدُوا فَإِنَّ خَيْرَ الزَّادِ التَّقْوَى. Azuqə toplayın. Ən xeyirli azuqə də təqvadır, deyir. Təqva. Yəni, sən biləndə ki, Allah sənin gizlini və aşkarını bilir, artıq sən təqvalı olursan. Yəni, maniyə götürürsən, Allah Azza və Cəllənin əzabından özünü qoruyursan. Çünki Allah Azza və Cəllənin bizim üzərimizin haqlarından biri nədir? Bizi mövcud edib, bizi var edib, bizi xatırladan edib və bizə əmr edib ki, ona ibadət edib.